Ölkəmizdə qeyri-neft sektorunun flaqmanlarından biri də Sumqayıt Texnologiyalar Parkıdır. Ötən il ölkə üzrə qeyri-neft sənayesi məhsulunun 5% artmasında 17 zavodu özündə birləşdirən bu texnoparkın böyük payı var. Regionda nadir layihələrdən sayılan bu sənaye kompleksi ölkəmizə elektrik avadanlıqları, polimer məhsulları, boyalar, ventilasiya sistemləri, günəş kollektorları və başqa sənaye məhsulları ilə təmin etməklə yanaşı xarici ölkələrə də məhsul ixrac edir. Əməkdaşımız texnoparkdakı Kabir zavodundan xəbər verir. Hal-hazırda dayandığımız bax bu zavodda Azərbaycan sənaye tarixində ilk dəfə olaraq 500 kilovoltluq yüksək gərginlikli kabellər istehsal olunur. Hədəfdə həm daxili, həm xarici bazar var. Qeyd edək ki, 500 kilovoltluq yüksək gərginlikli kabellər dünyanın cəmi bir neçə ölkəsində istehsal olunur. Dünyada 500 kilovoltluq elektrik kabelləri istehsalçısı çox az olduğundan Sumqayıt kabel zavodunun xarici bazarlara çıxmağında heç bir çətinlik olmayacaq. Əksinə, tələbat kifayət qədər böyükdür. Axı belə kabellərə hər bir ölkənin ehtiyacı var. Sumqayıt müəssisəsi də regionun ən iri kabel istehsalçılarından biri kimi bu ehtiyacı ödəməyə tam hazırdır. Çünki çeşidlər kifayət qədər müxtəlifdir. Bizim zavodda 27 min çeşiddə məhsul istehsal olunur. Biz məişətdə istifadə olunan kabellərdən tutmuş 500 kilovoltazan kabel istehsal edirik. Deməli, Azərbaycan tarixində 110, 220, 330, 500 kilovoltlu kabel bizim zavoda istehsal olunub. Quraşdırılan avadanlıqları, habelə, xammal və materialları Avropanın sırf bu sahə üzrə ixtisaslaşan qabaqcıl şirkətlərindən gətirən zavodun rəhbərliyi regionda keyfiyyət baxımından özlərinə rəqib tanımırlar. Biz Azərbaycanda yox, SNG dövlətləri arasında birinciyik və yaxın qonşularımız Türkiyədə, İranda və O biri dövlətlər.